3 il hökumət eləyibdi, 3 ilində də hərəsində bir böyük faciə yaranıbdı. Bir ildə İmam Hüseyin Aşura yaranıb, bir ildə Hərrə cərəyanı yaranıb, bir ildə Məkkəyə, Kəbəyə ot vurub. Yaxşı, beyət eləmək bu adamının mənası nə idi? Onun üçün İmam beyət eləmədi, Məkkəyə gəldi. Məkkədə də İmam istədilər terror eləsinlər, tazadan. Hacılar gələn vaxtda İmam da Məkkədən çıxdı Kufiyə tərəf. Bir də cəhəti bu idi ki, məktub yazmışlar Kufəlilər, amma Mədinədə yox. İmam Məkkəyə gələndən sonra xəbərləri olmuşdu ki, İmam gəlib Məkkəyə etiraz olaraq Yazidə məktub yazmışlar, çağırmışlar. Bu hadisədə İmam gəlir Kərbəlaya tərəfdə, Kufiyə tərəf. Bunları dedim ta tanış olasınız cərəyanı. Əli Əkbər narahat idi. Üzr istəyirəm, İmam Hüseyin hadisələr, bu mənzillərin birində narahat idi, Əli Əkbər yox. Əli Əkbər İmamdan soruşur, ata, niyə narahatsan? Nə olub sənə? Deyir, axı, bu karvan gedir, şəhadət karvanıdır, bu ölüm karvanıdır. Bu get Kufəllər düzdür bizə məktub yazıblar, amma Kufəllər vəfalı olmayacaqlar, bu ölüm karvanıdır. Əli Əkbərin bir cümləsi var burada, mən bu tarixi o cümləyə görə dedim sizə. Dedi, ata, biz haqquq, batiluq. Hər halda bizim yolumuz haqdır, sözümüz haqdır, ya sözümüz, yolumuz batildir. Dedi, oğul, yox, biz haqquq. Dedi, onda nədən qorxuruq? Haqquq, haqq əsasında yaşayarıq. Bu hikmətdir. İnsan haqq ilə yaşasın. Bu heç vaxt bu qüvvədən düşməz. Düzdür, bu ağır sözdür, bu cür yaşamaq ağırdır. Amma bu heç vaxt qüvvədən düşməyəcək, nurluğu aradan getməyəcək. Bəs Kərbəla həm hikmətdir, həm ixlasdır. Hikmət və ixlas qalar, aradan getməz. Ona görə üçüncü amili büyün deyirik. Bunları geçen cələsə biraz demişdim, indi də izah elədim. Üçüncü amil budur ki, bizə deyiblər bu məktəbi saxlayaq. Ona görə saxlayırıq. Deyirlər, çün hikmət var bunda, çün ixlas var bunda, bu məktəbi saxlayın, məktəbi aradan aparmazlar, saxlayarlar. Quranın ayələri var, Quran bəzi adamları deyir, xatırladın, unutmayın. Tarix adamdır, 3000 il bundan qabaqdır, bəli Quran deyir, vəzkur İbrahim. İbrahimi xatırla da, gündəmdə qoy, unutma İbrahimi. Niyə? Təkinə imanın saxladı, təkinə tohidi saxladı, təkinə Məkkəni tikdi. Tohid mərkəzi tikdi bizə. Deyir, onu saxla. Vəzkur İbrahim. Vəzkur Məryəm. Məryəmi saxla, ha. Unutma Məryəmi. Siz Quran ayələrini oxuyun, Quran hansı şəxsiyyətlərə bu sözü deyibdir? Vəzkur. Vəzkur yəni xatırlat. Yadda saxla, yaddaşdından silmə, gündəmə qoy, stol üstü olsun. Niyə? Çünki onlar dəyərlərdir, insani dəyərlərdir. Onları saxlayarlar, atmazlar. Ayrı millətlərdə bir cürdür, ayrı dinlərdə bir cürdür, ayrı ölkələrdə bir cürdür. Görsən, qəhrəmanların saxlayırlar. Niyə? O qəhrəmanlıq gərək qalaq. Din də deyir, sən dini qəhrəmanları saxla. İbrahimi saxla, İsmaili saxla, Məryəmi saxla. İmamlar da deyirlər, Hüseyni saxla. Çünki Hüseyni saxlasan, o məktəb diri qalar. Ona görə bizə tapşırıblar İmam Hüseyni ağlayaq.